Hər vaxtınız xeyir olsun, Osman Qıza televiziyası canlı yayımına başlayır və bugünkü verilişimizdə Avropa Birliyinin Magnitski siyahısı bizə nə vəd edir və Azərbaycan hüquq pozuntularına yol verən məmurlar bu aksiyalarla, bu tədbirlərlə cəzalandırılacaqlarmı? Azərbaycanda seçki mühiti varmı? Və seçkidə iştirak edib, yaxud onu boykot etmək qərarı verənlər arasında dialoq nədən ibarətdir? Aso, az əvvəl Milli Şura bugün özünün fövqəladə iclasını keçirdi və bu seçkiyə iştirak edib etməməklə bağlı öz qərarını verdi. Tanınmış hüquq müdafiəçisi Oqtay Gülalıyev ilə bağlı da verilişimizdə sizi xəbər gözləyir. Beləcə də BMT-nin İnsan İnkişafı proqramında yeni indeksini açıqladı və bu indeks Azərbaycanda inkişaf barədə əslində hansı reallıqları üzə çıxarmış oldu. Bu və digər mövzuları üzümüzə gələn bir saat yarım ərzində müzakirə edəcəyik və bizim qonağımız Bakıdan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli bəy Kərimlidir. Xoş gördük siz Əli bəy. Xoş gördük, Sevin xanım və hörmətli tamaşaçılar. Mən isə söhbətimizə keçməzdən əvvəl xahiş edirəm ki, izləyicilərimiz bu yayımı maksimum bəyənsinlər və paylaşsınlar. Bəyənin və paylaşın ki, daha çox izləyici və soydaşımız bu müzakirədə iştirak edə bilsin. Əli bəy, əvvəlcə mən bugünkü Milli Şuranın Koordinasiya Mərkəzinin bugün keçirmiş olduğu iclas barədə sizdən soruşmaq istəyirəm və Milli Şuranın bugün seçkilərlə bağlı fevralın 9-una təyin olmuş növbədən kənar parlament seçkilərlə bağlı qərarı sizin öz dilinizdən eşitmək istəyirəm və bu qərarı qəbul edərkən hansı faktorlar, hansı arqumentləri göz önünə aldınız? Çox sağ olun Sevinç xanım. Hörmətli tamaşaçılar bilir ki, növbədən kənar parlament seçkiləri gündəmə gələn kimi o zaman da Milli Şura Koordinasiya Mərkəzi və Xalq Cəbhəsi Rəyasət Heyəti növbədən kənar toplanaraq seçki islahatları ilə bağlı öz şərtlərini irəli sürdü. Amma çox təəssüf ki, hakimiyyət həmin şərtlərə heç yaxın da durmadı. Nəinki onları qəbul etmədilər, hətta Əli Əhmədovun dili ilə Azərbaycan iqtidarı bizim seçki islahatı ilə bağlı istəklərimizi, təkliflərimizi anti-Azərbaycan dairələrin niyyəti kimi qiymətləndirdi. Yəni, bu qədər qeyri-ciddi və reallıqdan uzaq bir yanaşma oldu. Bu gündə biz nəzərə aldıq ki, artıq seçki təyin olunub, sabahdan proses rəsmən başlanır və bizim artıq təkliflərimiz qəbul edilmədi. Biz son günə qədər gözlədik. Amma indi artıq məlumdur ki, Milli Məclis buraxılıb, bizim nəzərdə tutduğumuz seçki islahatı ilə bağlı qanunlar qəbul edilməyəcək. Sabahdan artıq seçki qrafiki işə düşür və bu prosesə də rəhbərliyi, Məzahir Pənahovun rəhbərliyi etdiyi Mərkəzi Seçki Komissiyası və onun vaxtı ilə formalaşdırdığı dairə və məntəqə komissiyaları həyata keçirdəcək. Yəni, komissiyaların yenidən yaradılması ilə bağlı tələblərimiz də nəzərə alınmadı. Ölkədəki bu vəziyyəti nəzərə alaraq Milli Şura 9 fevrala təyin edilmiş növbədən kənar seçkiləri boykot etmək haqqında bugün yekdilliklə qərar qəbul etdi. Hörmətli tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, düz bir il bundan qabaq təsadüfən elə məhz Sevinç xanımın proqramında dekabr ayının 30-unda mən Milli Şuranın qərarını həmvətənlərimizə çatdırmışdım ki, 2019-cu ili Milli Şura seçki islahatı ili elan edir və 2019-cu ilin əvvəlindən başlayaraq bizim bütün tələblərimizdə seçki islahatı oldu. Təyin elədiyimiz, amma reallaşdıra bilmədiyimiz mitinglərində əsas tələblərindən biri seçki islahatı idi. 19 oktyabrda konstitusiyaya istinad eləyərək meydanlara çıxan zamanda Bakı Şəhər İcra Hakimiyyəti razılıq verməsə də yenə də əsas tələblərimizdən biri seçki islahatı idi. Yəni, biz seçki islahatının nə qədər önəmli olduğunu bilirdik. Amma çox təəssüf ki, Azərbaycan hakimiyyəti üçün də hakimiyyətin mənbəyi Azərbaycan xalqı yox, seçki qutuları və seçki komissiyaları olduğuna görə həmin o seçki komissiyaların tərpətməmək üçün islahatlara getmədilər. Və biz seçki təyin olunanda növbədə kənar seçki növbəti dəfə bir son cəhd olaraq öz tələblərimizi irəli sürdük. Nə idi bu tələblərimiz? Əslində, ATƏT-in, Venesiya Komissiyasının Azərbaycan hakimiyyətindən tələb etdikləri qədər deyildi. Biz ən minimumu tələb etmişdik, ən minimumu.
Sadəcə sesçi olsun ki, biz orada iştirak edək. Bilirsiniz, bizə deyirlər ki, niyə sesçidə iştirak edəmirsiniz? Sesçi varmı ki, biz orada iştirak edək? Sesçinin olması üçün namizədlər qeydə alınmalıdır. Qeydə alırlarmı? Xeyr. Bizim öz təcrübəmizdən bilirik ki, hazırki qanunla biz bir dəfə qatılmışıq seçkiyə və hər üç namizədimizdən birini qeydə alırlar. Kimi istəyirlərsə qeydə almaya bilirlər. Biz bunu istədik. Seçki olmaq üçün təşviqat imkanı olmalıdır. Biz bunu istəyirik. Yoxdur. Seçki olmaq üçün arbitr obyektivliyə yaxın olmalıdır. Daha yüzlərlə qərarı Avropa Məhkəməsi tərəfindən məhkum edilmiş, saxta elan edilmiş seçki komissiyaları olmalı deyil. Biz həmin seçki komissiyalarının, hansıların ki saxtakarlığını 100-dən artıq Avropa Məhkəməsi qərarı təsdiqləyir, onların dəyişdirilməsini tələb etdik. Çox minimum tələbdir, yenə də razılaşmadılar. Biz öz müşahidəçilərimiz üçün o səslərin sayılmasına baxmaq, bülletenləri əllərinə götürmək demirik. Başqa ölkələrdə olduğu kimi, o prosesdə kənardan baxa bilmək imkanı istədik. Bilirsiniz hal-hazırda necədir bu vəziyyət? Müşahidəçilər hələ onları qeydə alsalar, otuzdururlar o seçki məntəqəsində ən ucqar bir nöqtədə və hətta oturduqları stuldan qalxmağa da qoymurlar və onlar heç nə görmürlər, nə baş verdiyini, heç bir qanunsuzluğun qarşısını ala bilmirlər. Biz onlar üçün elementar haqq istədik. Biz istədik ki, protokollar gedib hansısa idarələrdə yazılmasın, məntəqədə yazılsın, nüsxəsini də bizə versinlər, müşahidəçilərə versinlər. Ən sadə bizim haqqımız, onu da vermədilər. Və biz istədik ki, sərbəst toplaşma azadlığı olsun. Necə ola bilər axı? Necə seçki ola bilər mitingsiz, kütləvi görüşlərsiz, açıq hava görüşləri olmadan, regionlarda da bunlar keçirilmədən, hər bir seçki dairəsində və Bakıda bunu etmədən necə keçirmək olar seçkini? Heç biri qəbul edilmədi. Ona görə də biz belə hesab elədik ki, bugünkü müzakirələrdə məqsəd Azərbaycan xalqı tərəfindən parlament formalaşdırılmasına imkan vermək deyil. Məqsəd hətta indiki parlamentdən də özlərinə daha sadiq, daha hüquqsuz, hər sözə bəli baş üstə deyən bir parlament formalaşdırmalıdır. Təsəvvür edin, bu parlament, siz indi bu son proqramlarınızda verirsiniz onlarla bağlı. Nələr eləməyib bu hakimiyyətin, belə deyək ki, bəyənməsi üçün, onlara sədaqətini göstərməkdən ötürü. Ən axırda çıxdılar adamlar, 50-dən artıq alimdir, yaşlı adamlardır. Çıxdılar bir işarə ilə sənəd imzaladılar ki, biz fəaliyyət qabiliyyətsizik, biz bacarmırıq, biz işləyə bilmirik. Bu tərkiblə parlament öz funksiyasını yerinə yetirə bilmir. Bilirsiniz mi, bu nə qədər ağır bir bəyanat idi? Ona az qala yeşdirliklə, iki nəfər istisna ilə səs verdilər. Amma bunu da bəyənmirlər. Çünki bu dəfə özlərinə daha bir mənalı, bağlı olacaq adamlardan formalaşdırmaq istəyirlər parlamenti. Bu parlamentin növbədən kənar formalaşdırılması zərurəti hansısa islahatlarla bağlı deyil. Heç kim özünü aldatmasın. Azərbaycan hakimiyyətində indiyə qədər mövcud olmuş iki klan hakimiyyətindən bir klan hakimiyyətinə keçidi təmin etmək üçün bu seçkilər keçirilir. Və bu seçkilərdə yenə də siyahlar üzrə, bir ailə tərəfindən tutulmuş siyahlar üzrə insanlar parlamentə təyin ediləcəklər. Seçki prosesində heç bir şəffaflıq olmayacaq. Hətta əvvəlki illərdə olandan da betər. Yalnız 2015-ci il seçkilərlə müqayisə oluna biləcək. Ondan əvvəlki heç bir seçki ilə müqayisə oluna bilməyəcək. Hətta Azərbaycanın özündə olan. Və bu şəraitdə Milli Şura ondan bir neçə gün əvvəl Xalq Cəbhəsi də analoji qərarı vermişdi. Hesab elədi ki, Azərbaycan xalqının iradəsinin ifadəsinə imkan olmadığı üçün, Azərbaycan xalqı tərəfindən parlamentin formalaşdırılması imkanı olmadığı üçün və sadəcə olaraq Azərbaycandakı indi ailə hakimiyyəti tərəfindən parlament hakimiyyətinin də saxtakarlıqla ələ keçirilməsinə hazırlıq getdiyi üçün biz bu prosesin bir hissəsi olmalı deyilik və biz bu prosesin iştirakçısı olub xalqın aldadılmasında bu tamaşada iştirak etməyəcəyik.
Təşəkkür edirəm sizə Əli bəy, amma eyni zamanda mən deməliyəm ki, bu qərar bir çoxlar üçün həm də məyus edicidir. Çünki əgər Azərbaycanda, yəni həqiqətən də hakimiyyətin belə bir saxtakarlıq etmək, növbəti dəfə seçkini oğurlamaq niyyətinin olması çoxumuza bəllidir, aydındır. Amma eyni zamanda bu saxtakarlığı dağıda biləcək, əgər bir qüvvə varsa da, yəqin o elə Milli Şura və Azərbaycan Xalq Cəbhəsi partiyasıdır və onun ətrafına toplaşa biləcək digər qüvvələrdir və ona görə mən bu sualı sizə vermək istəyirəm. Mən bilirəm ki, siz sıradan bir lider deyilsiniz. Elə oktyabrın 19-unda biz bunu gördük ki, mübarizlik, meydana çıxmaq, öz sözünü demək, qorxmamaq, cəsarət və s. Yəni, bu baxımdan acaba bu saxtakarlıq planını dağıtmaq nədən keçir ki, siz bu yükün altına girmək istəmirsiniz? Çox sağ olun, Sevinç xanım. Verdiyiniz dəyər və yüksək qiymət üçün. 19 oktyabr yeni olub, həm vətənlərimizin yadındadır. Amma əslində, ondan da daha böyük aksiyanı biz elə seçicilər kontekstində də etmişik. Bu yaxınlarda 14 ili tamam oldu. 2005-ci ilin parlament seçicilərində bu seçicilərlə bağlı. Necə ki, optimist danışan adamlar var. Onların hamısının sadəcə sözdə danışdıqlarını biz əməldə eləmişik. Nə idi bizim elədiklərimiz? Müxalifət bir araya gəldi, azadlıq blokunu yaratdı. Hər dairədən vahid namizədlər seçdik. Hətta bəzi dairələrdə primerizlə seçdik həmin vahid namizədləri. Cəmiyyətin bütün mütərəqqi qüvvələri ilə birlik yaratdıq. Seçdən əvvəl getdik mitinglərə. O zaman da mitinglərə imkan vermirdilər. Aldıq meydanı, o zaman Qələbə meydanını. Çox yaxşı kampaniya yapardıq. Azərbaycanın nəinki Bakı şəhərində, 40 bölgəsində mitinglər keçirdik. Bizim namizədlərimiz nisbətdə qalib oldular. Biz minlərlə protokol əldə elədik. Həmin o qələbəni təsbit edən məntəqə seçki komissiyalarının protokollarını əldə elədik. Sonra biz miting, amma komissiyalar nəticələri saxtalaşdırdı. Biz azadlıq bloku olaraq aldığımız 52 yerə qarşı bizə 8 yer təklif elədilər. Mən də daxil olmaqla, mənim də seçilməyimi qəbul etmişdilər. O cümlədən mənim müavinlərimin də xalq cəbhəsində seçilməyini qəbul etmişdilər. Amma 52 yerə qarşı 8 mandat bizə təklif elədilər. Biz razılaşmadıq. Çünki bizim məqsədimiz parlamentdə təmsilçilik deyil. Bizim məqsədimiz Azərbaycanda köklü dəyişiklikdir. Və biz o 8 mandatla kifayətlənmədik, mitinglərə başladıq. Dedik ki, ədalət hamı üçün olsun. Və o mitinglərdə də bizi eşitmədilər. O zaman biz 30 minə yaxın insanın iştirakı ilə oturaq miting qərarı verdik. Orada da bizim mesajımız hakimiyyətə çatmadı. Bizim üzərimizə daxili qoşunları göndərdilər, xüsusi təyinatları göndərdilər və minə qədər insanı fiziki cəhətdən ağır xəsarətlərə məruz qoydular, meydanı təmizlədilər və sonra da artıq mən onsuz da imtina eləmişdim öz mandatımdan. Konstitusiya məhkəməsində rəsmən onu ləğv elədi ki, mən də həmin mandatı rəsmən yazılı şəkildə imtina edə bilməyim. Mən artıq miting meydanlarında ondan şifahi şəkildə imtina eləmişdim. Amma onun mənə vermədilər ki, mən onu yazılı şəkildə imtina edeyim və Konstitusiya məhkəməsi ləğv elədi. Bunu niyə xatırladıram, əziz həmvətənlər? Baxın, o kampaniyanı apardıq ki, indi ona imkan yoxdur. O dirənişi göstərdik ki, hal-hazırda bir yerə toplaşıb bizim 30 min adamla, məsələn, oturaq aksiya keçirmək imkanımızda yoxdur. Biz yaxşı halda bugün 19 oktyabrı təkrarlaya bilərik. Amma bizim artıq miting meydanımız yoxdur ki, orada biz böyük mitinglər eləyək. Onların hamısını biz eləmişik. O protokolları da əldə eləmişik. Amma həmin o 100 minlər meydanda olmadığına görə bizi yenə də eşitməyiblər. Bax, buna çox diqqət edin, əziz həmvətənlər. Seçki kampaniyası da biz apara bilərik. Zatən bu ölkənin ən populyar adamları hal-hazırda Milli Şuranın içində və ətrafındadır. Xalqdan yenə dəstək ala bilərik, yenə müşahidə təşkil edə bilərik. Amma sonda yenə də saxtakarlıq olacaq. Biz onu durdura bilməyəndə böyük bir məyusluq yaşanacaq. Çünki bugünkü real olaraq cəmiyyətlə rejimin arasındakı qüvvələr nisbəti hələ o saxtakarlığı durdurmağa kifayət eləmir. Mən sizlə hər zaman açıq danışıram. Bizim başqa yolumuz yoxdur. Biz həqiqətləri bir-birimizə deməliyik.
Bəli, biz həddindən artıq çox istəyirik ki, ölkə sürətlə keçsin demokratiyaya. Nəhayət bu ölkədə köklü dəyişiklik olsun. Və sizin bugünkü ictimai dəstəyiniz yetərlidir ki, biz istənilən seçicidən rejimi məğlub eləyək. Bizim seçicidə səs almaq kimi bir dərdimiz yoxdur. Burada elə keçirilən sorğular, siz özünüz burada hamınız həmkarsız, baxırsınız, görürsünüz. 10 minlərlə insan arasında keçirilən bu sorğularda Azərbaycan hökuməti yox səviyyəsindədir. Onu yalnız trollar müdafiə edir. Elə indi də yəqin hardasa vardılar ya gələcəklər. Ancaq trollardır. Xalqın içində dəstəyi yoxdur. Bizim səs problemimiz yoxdur. Bizim namizəd problemimiz yoxdur. Bizim müşahidəçi problemimiz də yoxdur. Bir yeni qurulmuş bəzi təşkilatlar var. Onlar elə bilirlər ki, problem ondaymış ki, bizim müşahidəçilərimiz olmasın. Bizim bütün ölkə boyu təşkilatımız var. Bütün ölkə boyu minlərlə fədakar cəbhəçi var. Onlar elə bir neçə gün ərzində gedib sənədlərini təqdim edib müşahidəçi ola bilərlər. Amma sonra nə olsun? Sonra biz 2005-ci ildə gördük ki, nə qədər böyük bir məyusluq yaşandı. Çünki insanlar ümidlənir. 10 minlərlə insan riskli addımlar atır. Hökumətlə öz arasındakı bağı qopardır və ümidlər doğrulmayanda biz çox çətinliklə onu bərpa edirik. Bax, bu barədə mən açıq sizinlə danışdım. Yəni, bu gün özümüz üçün bilməliyik, əziz həmvətənlər. Hər zamanda bu ziddiyyətlə biz qarşılaşırıq. Müəyyən sayda həmvətənlərimiz çox prinsipialdır. Lap belə deyək ki, bir hissəsi radikaldır. Onlar sürətli dəyişiklik istəyirlər. Onlar hər gün miting istəyirlər, onlar meydan hərəkatı istəyirlər, əcəb edirlər, haqlarıdır. Amma böyük bir çoxunluq var ki, bax, hüquqları əlindən alınır. Hər yerdə onlar əsarət, haqsızlıq görürlər, ədalətsizlik görürlər. Onlar da dəyişikliyi arzuluyurlar. Amma öz iştirakçıları ilə hələ buna hazır deyirlər. İstəyirlər ki, kimlərsə onların əvəzinə ölkəni dəyişsin. Bu halda da alınmır. Az qüvvə ilə hansı taktikanı seçirsən, seç. Əgər o qüvvə yüz minlər deyilsə, belə qəddar rejimlər çəkinmədən ona qarşı fiziki qüvvə tətbiq edir. Hər bir məntəqənin qabağına tökürlər Avropa polisləri. Bizim axırıncı dəfə iştirak elədiyimiz seçicilə 2010-cu ildə məntəqələrdən rəsmən gecə yarısı gəldilər. Bütün müşahidəçiləri yığdılar, apardılar polis idarələrini. Onlar mani olurdular. Yəni, utanmaq yoxdur. Bir var ki, məsələn, qüvvə, ölkəni idarə edən qüvvə ictimai rəydən utansın, desin ki, filan iş eləmək olmaz. Yoxdur axı bu. Siz görmürsünüzmü ki, ölkədə necə qəddar bir hakimiyyət var? Onun üçün ümum xalq hərəkatı və yüz minlər prosesə qoşulmalıdır. Yüz minlər prosesə qoşulmayana qədər 10 min, 20 min, 30 min adamın nə seçkiyə getməsi bu ölkəni xilas edir, nə seçkini baykot eləməsi ölkəni xilas edir. Bunu açıq demək lazımdır. İndi də biz bu baykota ölkəni xilas eləmək üçün birbaşa bunun arasında səbəblə əlaqə yoxdur, ona görə getmirik. Biz bu saxtakarlığın bir parçası olmaq istəmirik. Biz özümüz bilə-bilə ki, bu oyundur, nəticəsində də heç nə olmayacaq. Sizə yalancı ümidlər verməmək üçün biz bu yolu seçmişik açığı. Çünki biz indi seçkiyə gediriksə, bizim qarşımızda iki alternativ vardır. Ya bəri başdan deyirik ki, bilirsiniz, heç bir burada nəticə yoxdur, saxtalaşdıracaqlar. Amma biz gedib müəyyən bir görüntülər əldə eləmək, sübutlar əldə eləmək istəyirik. O halda böyük bir xalq etirazı yaratmaq olmayacaqdır. Çünki adamlar nəticəsi olmayan bir şeyə görə niyə riskə getsinlər ki? Nə görüşlərə kütləvi gələcəklər, nə müşahidədə kütləvi iştirak edəcəklər və hökumətin istəyi bu idi ki, zəif müxalifət göstərsin. Bəs güclü müxalifət olmaq üçün nə olmalıdır? Bizim güclü görünməmiz üçün tam səfərbər olmamız lazım idi. Bizim 10 minlərlə hazırki tərəfdarlarımızı, məsələn, sabahları lazım olsa və imkan olsa, bir razılaşdırılmış miting olsa, biz tam arxayındıq ki, bizim bundan sonraki mitinglərimizdə Allahın köməkli ilə 30 mindən aşağı heç bir razılaşdırılmış mitingdə daha adam olmayacaq, daha artıq olacaq insanlar. Bunu biz artıq ən müxtəlif araşdırmalarla bilirik. Biz o insanların belə 30 min olmasın, 20 minini səfərbər edərdik bu seçki prosesinə. Amma onun üçün biz onları inandırmalıyıq. Onun üçün mən çıxıb sizin qarşınızda danışmalıyam. Hörmətli Cəmil Həsənli çıxıb Milli Şura adından vəədlər verməlidir. Bizim Milli Şura rəhbərliyi, Xalq Cəbhəsi rəhbərliyi sizə açıq vəədlər verməlidir. Deməli ki, biz dəyişəcəyik. Deməliyik ki, biz, bax, şans var, ümid var, dəyişəcəyik. Gəlin, bunu eləyin, nəticə olacaq. Amma axı, mən bilirəm ki, bu real deyil. Bax, o məsuliyyət hissi. Məsuliyyət hissi bizi sıxdı. Cəmil çay var axı, bizim
fevral ayının 9'u ile 2 aylık bir müddət ayırır. 2 aydan sonra hamı hesabat verməli olacaq. İndi biz istəmədik boğazdan yuxarı danışıb, vədlər verək, hansılara ki, özümüz bilirik ki, bugün üçün real deyil. Bəli, biz müəyyən bir çəkişmə yarada bilərik, mübahisələndirə bilərik bütün dairələrdə. Lap belə dairələrin qabağında toplanarıq, məntəqələrə də toplanarıq. Razılaşma olmasa razılıqsız aksiya da eləyə bilərik. Onda sizin də dediyiniz kimi onsuz da biz eləyə bilərik. Bunun hamısını eləyə bilərik. Amma nəticə olmayacaq və əlavə itkilər olacaq. Bunların hamısını hesabladıq Sevinç xanım və hörmətli tamaşaçılar. Bu səbəblərdən biz hesab elədik ki, hələ işləməliyik, hələ böyüməliyik və bizi izləyənlərə də yorulmadan hər dəfə mən deyirəm, siz daha fədakarsınız, siz daha maraqlısınız bu dəyişikliklərdə, təşkilatçılığı götürün üzərinizə. Biz hər gün bir-birimizlə danışıb, hakimiyyəti tənqid edib, əgər təşkilatlanmasaq, böyüməsək, yaxınlaşmayacaq həmin o dəyişikliyə. O dəyişikliyə yaxınlaşmaqdan ötürü biz təşkilatlanmalıyıq, biz böyüməliyik, internetə yeni adamlar cəlb eləməliyik. Mitinglər üçün yeni adamlar hazırlamalıyıq. Həmin o mitinglərə gələnlərin arasından xalq cəbhəsinə funksioner olacaq adamları yetişdirməliyik. Onların bir hissəsi kimlər tam hazırdırlarsa xalq cəbhəsinə üzv olmalıdırlar. Onlar daha üzərlərinə böyük və məsuliyyət götürməlidirlər ki, biz bu böyük işi bacaraq. Bilirsiniz, mən bunu da açıq danışmaq istəyirəm, hörmətli həmvətənlərlə. Azərbaycanın qarşısında çox böyük bir iş dayanır. Bunu əslində dünya təcrübəsində bir nadir hadisədir ki, tam klassik bir avtoritarizmdir və onu siyasi qüvvə, dinc yolla demokratik seçkilərə sövq eləmək istəyir. Əslində, belə hallarda artıq dünya təcrübəsinə görə bu qədər qapanıbsa bütün hüquqlar, hətta sərbəst toplaşma azadlığı da yoxdursa, orada artıq birbaşa xalq özü çıxır meydanlara. Sudanda olduğu kimi, Əl-Cəzairdə olduğu kimi, İraqda olduğu kimi və s. Amma indi Azərbaycanda biz də bunu istəyirik, xalqımız da çox mədənidir hökumətdən fərqli olaraq və ona görə onlar da istəyir ki, bu dinc olsun. Dinc olsun, onda gərək müxalifətin ardınca geçsin. Müxalifət də hər cür fədakarlığı eləyir. İndi siz təsəvvür edin ki, biz inşallah xalqımızın səyi ilə bu işi bacaranda, bu doğrudan da dünya üçün bir nümunə olacaq, bir iş olacaq ki, bu qədər zorakı, qəddar dövlət başçısı canlı diktatorların muzeyində sərgiyə qoyulmuş fotosu bir ölkədə dinc yoluna, müxalifətin öncülüyü ilə dəyişiklik eləmək indiyə qədər demək olar ki, olmamış bir şeydir. Siz o Ermənistanda, Gürcüstanda, Ukraynadakı dəyişiklikləri boş verin. Orada nə vardı ki? Oradakı, mən sizi tam əminliklə deyirəm ki, əgər Azərbaycanda, Ermənistanda, Gürcüstanda, Ukraynada kimi rejimlər olsaydı, Azərbaycanda demokratik dəyişiklik çoxdan olmuşdu. Azərbaycan xalqı da, müxalifəti də həmin rejimlər şəraitində çoxdan demokratiyaya qovuşmuşdular. Bizsə həddindən artıq qanunsuz və qəddar bir diktatura hökm sürür. Ona görə də bu şəraitdə, əlbəttə ki, dinc yolla, heç bir müqavimətsiz polisə qalib gəlməkdən ötürü, seçki şəraiti yaratmaqdan ötürü, məsajlarını hökumətə qəbul etdirməkdən ötürü çox böyük qüvvə olmalısan, bütün xalq prosesə qoşulmalıdır. Və bu baxımdan biz o qədər böyüməyənə qədər, xalqımız hamılıqla bu prosesə qoşulmayana qədər taktikanın necə seçilməyi müəyyən qədər bir az yaxşı, bir az pis ola bilər. Amma qələbə vəd eləmir. Kim Azərbaycanda demokratiyanın bərqərar olmağını içdən istəyirsə, əlini daşın altına qoymalıdır və təşkilatlanma ilə məşğul olmalıdır, sıralarımızın böyüməsi ilə məşğul olmalıdır. Bax, bu səbəblərdən biz real saymadıq bu seçkilərdə iştirak eləməyi. Əli bəy, bəs əgər Milli Şuranı dəstəklənənlər arasında, üzvlər arasında kimsə bu seçkiyə qatılmaq qərarına gəlsə necə? Məsələn, mən dünən Müsavat Partisi məsəl üçün qərar verib ki, bu seçkilərdə iştirak edir. Mən dünən təsadüfən bir Müsavat üzvü ilə bir xanımla söhbət edirdim və onun bu qərara münasibətini öyrəndim. O dedi ki, mən əslə bu qərarı dəstəkləmə, müsavət edirəm ki, ümumiyyətlə biz boykot etməli idi. Yəni, əgər Milli Şura üzvləri arasından bu cür özü bir müstəqil namizəd kimi iştirak etmək niyyəti olanlar olarsa, sizin onlara münasibətiniz necə olacaq? Sevinç xanım, belə bir situasiya yoxdur.
belə bir situasiya olsa biz onu müzakirə edəcəyik. Amma belə bir situasiya yoxdur. Demək olar ki, bugün Milli Şura üzvləri arasında, Xalq Cəbhəsinin üzvləri, fəalları arasında bizim deməli bu seçkilərdə iştirakla bağlı demək olar ki, mövqeyi olan yoxdur. Bir nəfər Milli Şura üzvünün seçkilərdə iştirakla bağlı mövqeyi pozitivdir. O da keçmiş siyasi məhbus İlkin Rüstəmzadədir ki, onun da imkanı yoxdur. Onun məhkumluğu var, hökumət də götürmür o məhkumluğu üzərindən. Yəni, bizim qərarımızdan asılı olmayaraq o iştirak edə bilməyəcək bu seçkilərdə. Mən eyni zamanda dünən Milli Şuranın sədri Cəmil bəy Həsənli bu kanalda çıxış edərkən dedi ki, biz boykot qərarı versək, belə özünüz görəcəksiniz ki, seçkilərdə iştirak edən siyasi qüvvələrdən daha fəal olacaq. Bax, mən bununla bağlı soruşmaq istəyirəm ki, daha fəal nədə olacaqsınız və nədə özünü bir uza vuracaq? Yəni, bu mübarizə nədən ibarət olacaq? Əmin bu 9 fevral seçki ərəfəsində ilə bağlı. Biz boykotun formaları ilə bağlı hələ növbəti həftə müzakirə aparacağıq. Hələ bizim son qərarlarımız açılı verilməyib. Çünki bugün biz əsas etibarilə məhz son qərarımızı verirdik ki, ümumiyyətlə boykot qərarını rəsmiləşdirəkmi, hansısa bir kimdəsə tərəddüd varmı, yoxmu və bizim mövqeyimiz nədən ibarət olsun. Bütün iclası ona həsr eləmişik. Növbəti günlərdə biz boykotun formalarını müzakirə edəcəyik. Amma Cəmil müəllim, o tamamilə haqlıdır, çünki istənilən situasiyada bu ölkədə yenə də onsuzca xalqın əzilən təbəqəsinin adından müxalifətçilik funksiyasını ilk növbədə Milli Şura həyata keçirəcək. Onun formasını biz yaxın günlərdə görəcəyik, amma istənilən halda xalqımızın hansı mesajı, ismarışı varsa hakimiyyətə, hansısa bir aksiya tələbi varsa, onların hamısı bir qayda olaraq Milli Şura tərəfindən də həyata keçiriləcək. Daha detalları gələcək günlərdə biləcəyik. Mən izləyicilərimizə xatırlatmaq istəyirəm ki, bu veriliş həm Osman Qızı kanalının həm Facebook səhifəsində, həm YouTube kanalında yayımlamaqdır. Eyni zamanda Azərbaycan saatı YouTube kanalında və Əli Bəkərimin Facebook səhifəsində. Ona görə də haradasınızsa fərq etməz, orada qalın, amma bəyənin və paylaşın. Paylaşın ki, daha çox soydaşımız bu müzakirədə iştirak etsin. Geri gəlmişkən Əli bəy, veriliş başlamazdan əvvəl mən Qənmət bəyin də bir neçə sualını almışam. Ona görə onları da səsləndirəcəm imkan daxilində və əlbəttə ki, izləyicilərimizin telefon zənglərinə qəbul edəcək. Amma Qənmət bəyin suallarından biri bundan ibarətdir ki, ümumiyyətlə İlham Əliyev son zamanlar XCP-nin ünvanına çox bəyanat vermək çox danışmaqdadır və onun artıq bir neçə dəfə təkrar etmiş olduğu ifadələrdən biri ondan ibarətdir ki, Azərbaycana yeni müxalifət lazımdır və madəm əgər İlham Əliyev özünə həm də müxalifət seçirsə, sizcə iqtidarın görmək istədiyi müxalifət necədir, necə olmalıdır və yaxud necə olmalıdır? Çox sağ olun, Qənimət bəy də sağ olsun, maraqlı sualdır və əslində İlham Əliyev özü bizə ipucu verib o necə bir müxalifət arzuluyur. O çıxışında belə ifadə işlətmişdi ki, təkliflər verən müxalifət olmalıdır. Deməli, o müxalifətin sərhədlərini cızıb öz aləmində ki, İlham Əliyevə görə müxalifət hakimiyyəti ciddi sərt tənqid eləməməlidir. Hakimiyyətin korrupsiyasını ifşa eləməməlidir. Ölkədəki insan haqları ilə bağlı, azadlıqların, ədalətin ayaqlanması ilə bağlı danışmamalıdır. Offşorlara daşınan pulları tələb eləməməlidir. Sadəcə təkliflər verməlidir. İlham Əliyev hesab edir ki, müxalifət etiraz aksiyaları keçirməməlidir. Müxalifət dünyanın ən qeyri-demokratik rejimlərindən birini ifşa edən materiallar yaymamalıdır. Və sadəcə təkliflər verməlidir. Bununla da məncə o necə bir müxalifət arzuladığını ortaya qoymuş olur. Çox təəssüf ki, deyəsən onun ötürməsini cəmiyyətdə qəbul edənlər də var. Öz aləmində cüya bunu konstruktivlik kimi qələmə verib, yalnız və yalnız hakimiyyətə hansısa təkliflər verməklə öz işini bitirmiş hesab edən adamlar da var. Amma İlham Əliyev də həmin bu açıqlamadan ürəklənmiş müəyyən o yeni müxalifətçiliyə namizədlər də nəzərə almalıdırlar ki, hökumətin çox geniş imkanları ola bilər, amma hökumət özünə müxalifəti özü yarada bilməz. Çünki müxalifət hökumətin yox,
hökumətdən narazı olanların sözünü deməlidir. Müxalifət mandatı hökumətdən yox, xalqdan almalıdır. Onun elə bir dərdi olmamalıdır ki, dövlət başçısı onu bəyənsin, ondan belə ki, fəaliyyətini təqdir eləsin. Müxalifətin fəaliyyətinə dəstəyi xalq verməlidir. Çünki müxalifət xalqın hökumətdən narazı olan kəsimidir. Həmin o narazı olan kəsim bu qədər ədalətsizliyi olan ölkədə əlbəttə ki, sərt prinsipial tənqid eləməlidir. Hakimiyyəti dəyişmək istədiyini açıq bəyan eləməlidir. Bilirsinizmi? Burada konsepsiyondan ibarətdir ki, İlham Əliyevin təsəvvüründəki müxalifət əbədi müxalifətçiliyi ilə barışmalıdır. O qəbul eləməlidir ki, Azərbaycanda əbədi bir ailə hakimiyyəti qalsın, ona da iş veriblər sanki, o da müxalifət olub təkliflər verməlidir ki, ailə hakimiyyəti o işi elə yox, belə görsə daha da yaxşı olar. Onsuz da yaxşıdır. Amma belə eləsə daha da yaxşı olar. O belə təsəvvür edir müxalifət modelini. Amma mən sizə bir şey deyim, Sevinç xanım. Əslində belə müxalifət var da Azərbaycanda. Niyə İlham Əliyev narahat olur yenidən yaratmaq istəyir? Neçəsini yaradır? Baxın, sağa, sola, parlamentdə, hətta parlamentdən kənarda, indi təzə parlamentə hazırlananların arasında nə qədər belə müxalifətlər var ki, onlar məhz İlham Əliyevin cızdığı çərçivədən kənara çıxmırlar. Hökumətə təklif verməkdən başqa heç nə etmirlər və mandatı da xalqdan almaq haqqında düşünmürlər. Yalnız rejimin, hökumətin, dövlət başçısının xoşuna gəlməyə çalışırlar. Azdır mı belə partiyalar? Bəs niyə İlham Əliyev özü etiraf eləmiş olur ki, onlar müxalifət deyirlər? Görün, onlarla belə partiyalar. Niyə yer indi müxalifət axtarır İlham Əliyev? Bəs onun partiya daxil eləyib axı parlamentdə müxalifət adıyla. Niyə bəyənmir onları? Aha, şuraltı qəbul eləyir ki, onları heç kim müxalifət qəbulləmir. Baxın, özü də etiraf edir bilmədən ki, onları müxalifət qəbul eləyən yoxdur. Bizim əvəzimizə, bax o xalqın dəstəklədiyi müxalifətin əvəzinə bir müxalifət arzuluyur. Amma başa düşmür ki, nə vaxta qədər ki, o nəzərdə tutduğu o yeni adı ilə müxalifətçilər xalqın yox, onun sözünü deyəcəklər. Nə vaxta qədər ki, xalqın sözünü deməyə çəkinəcəklər. Nə vaxta qədər ki, rejimi demokratik yolla dəyişmək əvəzinə sadəcə ona təkliflər verəcəklər. Onlar elə ancaq İlham Əliyevin arzusunda olduğu müxalifət olacaqlar. Real müxalifət ola bilməyəcəklər. Real müxalifət xalqın içindən çıxmalıdır. Xalqın yaşadıqlarını yaşamalıdır. Xalqın istəklərini dilinə gətirməkdən çəkinməməlidir. Bədəni nə olursa olsun, xalqın mübarizəsinin içində olmalıdır, önündə olmalıdır. Və ona görə də, baxın, İlham Əliyev yeni başvurmayıb ki bu təşəbbüsə. Hakimiyyətə gələndən o müxalifəti dəyişməyi arzuluyur. Çox da cəhdlər edir, sadəcə arzulamır açığı. Çox cəhdlər edir. Bir tərəfdən gerçək müxalifəti əzib sıradan çıxarmaq üçün bütün repressiya maşını işləyir, təbii ki, onun tapşırığı ilə. O bir tərəfdən isə süni şəkildə bu istirişxanalarda alternativlər yetişdirilir ki, həqiqi müxalifəti əvəz eləməkdən ötürür. 16 ildir hakimiyyətdədir. Niyə dəyişə bilməyib? Çünki xalq özü sifarişçisidir müxalifətin. Xalqın dəstəkləmədiyi, xalqın içindən çıxmayan, xalqın sözünü deməyən qüvvə gerçək və aparıcı müxalifət ola bilməz. Ona görə bu dəfə də o istədiyi şəkildə müxalifət formalaşdıra bilməyəcək. Mən seçkinlə bağlı sizə son sualımı vermək istərdim və digər mövzulara keçməyi planlaşdırıram, amma bir sıra bu seçkilərə qatılmaq istəyində olan siyasilər və fəallar, məsələn, biraz əvvəl siz İlkin Rüstəm siyasi, keçmiş siyasi məhbus İlkin Rüstəmzadənin adını çəkdiniz, yaxud siyasilərdən də ki, Real Partiyasının sədri İlqar Məmmədov özləri üzərində hələ də məhkumluq olduğuna görə, o qaldırılmadığına görə bu seçkilərdə qeydiyyata alınmada bir problemlə üzləşməkdədirlər. Yəni, siz necə hesab edirsiniz, bu məsələdə bir yekdillik olmalıdırmı siz seçkiləri özünüz iştirak etməsəniz də, boykot etsəniz də, bu cür məsələlərdə, yəni bunu etmək arzusunda olanların qarşısına törədilən bu süni maneələrin qaldırılmasında onları dəstəkləyəcəksinizmi? Sevinç xanım, əslində bizim təkliflərimiz seçkidə gedənlər üçün idi və onlar 250 dəstəkləməli idi. Çox mənə qəribə gəldi ki,
biz deyirik ki, bütün seçkidə iştirak edən namizədlərin qeydə alınması təmin olunsun. Amma seçkiyə hazırlaşan bəzi qüvvələr bizim təklifimizi ignor edir. Kimin üçün deyirik biz bunu? Bizim bu tələbimizdir. Bütün namizədlər qeydə alınmalıdır. Əlbəttə, o cümlədən keçmiş siyasi məhbuslar da qeydə alınmalıdır. Bizim bu tələbimizdir. Biz əlbəttə ki, seçkinin maksimum şəffaf olmağını istəyirik. Sadəcə biz gördük artıq, proses başlayıb. Proses başlayıb və bu prosesi Avropa Məhkəməsinin 100-dən artıq qərarı ilə saxtakarlığı sübut olunmuş seçki komissiyaları həyata keçirdəcək. Ona görə də bizim heç bir illüziyamız yoxdur. Amma prinsipial olaraq seçki şərtləri ilə bağlı, əlbəttə bizim istədiklərimiz hamısı əslində öz gücü ilə mandat almağı hədəfləmiş hər bir namizədin xeyrinədir. Bax, bizim bütün danışdıqlarımız, tələblərimiz hamısı öz gücü ilə mandat almaq istəyənlərin xeyrinədir. O cümlədən, əlbəttə ki, seçkidə namizədlərin qeydiyyatına yaradılan maniyələri də biz bir mənalı şəkildə pisləyirik. Sizə, izləyicilərimizə isə xahiş edirəm ki, bəyənin və paylaşın ki, bu müzakirəni daha çox izləyicimiz, soydaşımız izləyə bilsin. Əli bəy, mən əvvəla o tanınmış hüquq müdafiəçisi və Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Oqtay Güləli ilə bağlı sual vermək istəyirəm. Mən izləyicilərimizə açıq etiraf etmək istəyirəm ki, mən hər gün bu barədə danışmaq istərdim, amma eyni zamanda biz ailənin istəyini də nəzərə almalıyıq və ailə hələ də ümidlidir ki, onun müalicəsi ilə bağlı hansısa bir özünə üzərinə öhdəliklər götürmüş Heydər Əliyev fondu axıra da bu öhdəliyə sədaqətli qalacaq, amma faktiki olaraq hər gün bu təzyiq davam etməkdədir. Biz müalicəni dayandırırıq. Hər indisi bugün verilən yeni qərarsa bundan ibarətdir ki, hər 10 gündən bir biz qərar verəcəyik və s. Buna sizin münasibətiniz, bir cəmiyyət olaraq biz Oqtay Güləliyev üçün nə etməliyik? Əvvəla Sevinç xanım, təşəkkür edirəm mövzunu qaldırdığınız üçün və cəmiyyət olaraq demək istəyirəm ki, bizim hamılıqla Oqtay bəyə münasibətimiz qeyri qənaət bəxşidir. Mən dönə-dönə danışmışam, çoxlu yazılar yazmışam, amma öz elədiklərimi də yetərsiz sayıram. Cəmiyyətin bütövlükdə Oqtay bəyə münasibətini yetərsiz sayıram. Cəmiyyət özünü ictimai maraqlar üçün qurban vermiş, öz fəal bir oğlunu, qızını, övladını qorumağı bacarmalıdır. Ondan ötürü fədakarlıq eləməyi bacarmalıdır. Oqtay bəy, bu millətə ümid olub, bu millətin təqib olunan övladları üçün, işgəncə görənlər üçün, qanunsuz həbs olunanlar üçün, ölkəsindən, ailəsindən didərgin salınanlar üçün özünü riskə atmışdı. Ona görə də hesab edirəm ki, biz cəmiyyət olaraq bir daha düşünməliyik və Oqtay bəyə dəstəyimizi artırmalıyıq. İndiyə qədər edilən dəstək yetərli deyil. Hamılıqla bu prosesə biz qoşulmalıyıq. Birinci, bunu vurulamaq istəyirəm. İkincisi, mən bununla bağlı yazı yazmışdım və etiraf edirəm ki, yetərincə sərt bir yazı yazmışdım. Heydər Əliyev fonduna məsuliyyətini xatırlatmışdım. Bilirsiniz, əvvəla Oqtay Güləliyevin avtoqəzası haqqında biz çox danışmışıq. O avtoqəza özü çox müəmmalıdır. Biz tam olaraq sübut edə bilmədiyimizə görə müəyyən məqamları müəmmalı deməklə keçinmək zorundayıq. Amma ondan sonra ona qarşı Azərbaycan səhiyyə sistemini elədiyi artıq müəmmalı deyil. Faktdır. Və bunu təkcə biz iddia eləmirik. Hal-hazırda Oqtay bəyin müalicə olunduğu həmin o Amerika xəstəxanasının peşəkar həkimləri deyir ki, Oqtay bəy ona görə bu vəziyyətə düşüb ki, Oqtay bəyin üzərində əməliyyat gecikdirilib. Kim bunu eləməyib? Kim məsuliyyət daşıyır? Azərbaycanın səhiyyə sistemi. Ona görə də Azərbaycan hakimiyyətinin ciddi bir mənəvi öhdəliyi var Oqtay bəyin qarşısında. Faktiki Azərbaycan hakimiyyətinin kör qoyduğu səhiyyə sistemi, hələ o avtoqəzanı da lap kənara qoysaq, oradakı müəmmaları, Oqtay bəyi əməliyyatını gecikdirməklə həmin gecə ona bicanəlik göstərib başının qanla dolmasına şərait yaratmaqla indiki acınacaqlı duruma salıblar. Ona görə də Heydər Əliyev fondunun xüsusi məsuliyyəti var. Və nəhayət, Heydər Əliyev fondunun ona görə məsuliyyəti var ki, Heydər Əliyev fondu irəli durana qədər o tanınmış iş adamı Mübariz Məsimov demişdi ki, o
Oktay Bey'in müalicəsini üzərinə götürəcək. Biz də ailəsinə demişdik, bizim əlaqəmiz yoxdur. Ailəsinə demişdik, ailəsi əlaqə saxlamışdı Mübariz Məsimovla ki, Bakıda ödənməli bir hesab yoxdur. Əgər buradakı söhbət cərrahi əməliyyatdan gedirsə, bir neçə gün reanimasiyada qalmağından gedirsə, onu dostları ödəyiblər. Onu, o bizim imkanımız daxilindeydi, etdik. Amma Türkiyəyə müalicə aparmaqla bağlı hissəni eləyə bilərsə, çiğnini versin yükün altından. Sağ olsun, verdi. Bundan sonra Heydər Əliyev fondu dedim, mən varam. Və bundan sonra Mübariz Məsimov çəkildi və çəkilməliydi, mən onu başa düşürəm. İndi də açıq istəmirəm ki, onun üzərinə gedilsin bu məsələ ilə bağlı. Əgər Heydər Əliyev fondu çəkiləcəksə, təbii ki, istənilən bir nəfər iş adamının mən bunu eləyəcəm deməsi kifayət qədər çətindir Azərbaycan şəraitində. Amma həmin fondun məsuliyyəti olmalıdır. Elə təzəcə bunlar qərar veriblər ki, gedib Çində məktəb açsınlar. Çində dünyanın az qala super gücü olmağa namizəd bir addımlığında bir ölkədə məktəb açmaq üçün pulları var. Almaniyadan, Fransadan, Pakistana, Rusiya qədər hər yerdə parklar, məktəblər, nə bilim, federasiyalar, muzeylər, hər şey, abidələr, hamısına pul var. Amma Oktay bəyin müalicə xərcinə pulları çatışmır. Olmaz axı belə. Məsuliyyət olmalıdır bu adamlarda. Və mən indi buradan da müraciət edirəm. Bu işi yarımçıq qoymaq olmaz. Bəlkə o vaxtı əlbəttə böyük bir ictimai ajiotaj vardı. Bəlkə fondun irəli durmağının bir səbəbi də bu idi. Bizim də məsuliyyətimiz var ictimaiyyət olaraq. Bəlkə Oktay bəyə diqqətin azaldığını görüb, ona görə artıq fond kənara çəkilmək istəyir. Azərbaycan cəmiyyəti ayıq olmalıdır. Və orada kifayət qədər böyük məbləğdən söhbət gedir. Düzdür, mənim yazdığımdan sonra vəziyyət dəyişib, mən yazmışdım ki, reanimasiyada hər gün 3500 dollardır. Ailəsindən almışdım məlumatı. Amma indi artıq Oktay bəy palataya köçürülüb və palatada onun saxlanma xərci gündə 800 dollardır. Yəni, mədayaqda biz toplum olaraq bunu ödəməyə hazır olmalıyıq. Hər 10 günü 8000 dollardan. Bir ay olsa 24000 dollar. Bu komada olmaq elə bir şeydir ki, heç kim bilmir ki, ona qədər çəkəcək. Dəqiq bilinmir o. Amma Oktay bəy cavan adamdır, idmançıdır, orqanizmi sağlamdır. Onun çox hələ də ehtimalı var ki, o komadan çıxa bilər. Yəni, əlbəttə ki, ümid kəsilməz, ümid Allaha bağlıdır. Amma bu gün üçün axı bu orqanizm hələ müqavimət göstərə bilir. Bizim onu yarı yolda buraxmağa haqqımız yoxdur. Ona görə mən sizə təşəkkür edirəm bu mövzunu qaldırdığınız üçün və fürsətdən istifadə edib iki mesajla bu söhbəti nöqtələmək istəyirəm. Birincisi, Heydər Əliyev fondu məsuliyyətini unutmasın və bu işi yarımçıq qoymasın. İkinci, Azərbaycan xalqı hazır olmalıdır ki, əgər Heydər Əliyev fondu bu işi yarımçıq qoysa, biz hamımız toplanıb, onun adına hesab açılıb, bəlkə imkanınız varsa, Sevinç xanım, bəlkə biz danışa-danışa o hesabı göstərəsiniz, artıq hesab açılıb birbaşa həyat yoldaşının adına, narahat olmayın, yəni burada belə dələduzluq olur, müəyyən populyar kampaniyalarla bağlı saxta hesablar açılır, amma indi açılan hesablar birbaşa Oktay bəyin həyat yoldaşının adına olan hesablardır. İndidən başlayın, siz ora pul köçürməyə. Tək ki, Oktay bəy komadan çıxsın, ondan sonra da onun müalicəsi çox pul aparacaq. Siz elə bilirsiniz ki, komadan çıxandan sonra tam sağalana qədər onu Heydər Əliyev fondu müalicə eləyəcək. Komadan çıxdısa, tək ki, çıxsın. Ondan sonra yenə də müalicəsi bizim xalq olaraq üzərimizə düşür. Ona görə də siz narahat olmayın. İndidən kim nə bacarırsa o fonda pul köçürdün. Və əgər Heydər Əliyev fondu xəssislik eləyib desə ki, yox, Oktay Gülaliyevin xilası üçün bizim pulumuz çatmır. Biz Çində məktəbi biraz da böyük eləməliyik. O zaman Azərbaycan xalqı özü sahib çıxmalıdır Oktay bəyə. Biz buna hazır olmalıyıq. Mən sizin hamınıza müraciət edirəm. Oktay bəyin xilası üçün hamı fədakarlıq eləməlidir və əlavə olunan hesablara hərə bacardığı qədər öz köməyini göstərməlidir. Əli bəy, Oktay Gülaliyevin hədəf olma səbəblərindən biri də onun
sanksiyaya məruz qalmalı olan məmur siyahısları üzərində işləməsi idi və bugün biz Avropa ailəsindən bu sanksiyalarla bağlı xəbər almışıq ki, artıq ABŞ-ın okeanın bu tayında Magnitski siyahısı, Magnitski aktı, yəni öldürülən hüquqçünasının adına yaradılan bu qanun Avropa ailəsində də tədbiq olunacaq. Buna sizin münasibətiniz və sizcə bu Azərbaycan məmurlarda nə vəd edir? Çox sağ olun Sevinç xanım, çox aktual mövzuya toxundunuz və bu lap təzə bir xəbərdir. Almanya Xarici İşlər Naziri və eləcə də Avropa Birliyinin Xarici Siyasət və Təhlükəsizlik üzrə komissarı bəyan elədilər artıq rəsmən ki, Avropa Birliyi də öz Magnitski aktına uyğun siyahlar hazırlayacaq. Artıq bu çərçivə müəyyənləşir. İndiyə qədər bir neçə ölkə tərəfindən bu təklif Avropa Birliyinə verilmişdi, amma indi artıq bu əsasən geniş bir dəstək qazanıb və vurguladığım kimi həm Avropa Birliyinin xarici siyasət üzrə komissarı, həm Almaniyanın xarici işlər naziri tərəfindən dəstəklənib və yaxın vaxtlarda bu iş başlanacaq. Mən Azərbaycanda haqqı pozulan hər bir şəxsə bunu şad xəbər kimi çatdırıram. Çünki məqsəd ondan ibarətdir ki, necə ABŞ-da Magnitski aktının əsasında dünyanın hər yerində insan haqlarını pozan, işgəncə verən, işgəncə verdirən, qanunsuz hökm çıxardan, qanunsuz ittihamnamə təşkil edən, siyasi həbsləri və işgəncələri sifariş edən bütün vəzifəli şəxslərə, hansı ölkənin vətəndaşı olmağından asılı olmayaraq, hətta o Rusiyanın vətəndaşıdırsa belə, yəni qarşı tərəfdir və böyük bir qüvvədir, amma o da daxil olmaqla hər bir vəzifəli şəxsə sanksiyaların qoyulması nəzərdə tutur. İndi Avropa Birliyi də o yolu gedir və bugün Avropa Birliyinin rəhbərliyinin açıqlaması çox optimizm yaradan açıqlamadır. Nə deyirlər? Deyirlər ki, indiyə qədər biz insan hüquqlarını pozanlar haqqında yalnız onları mühakimə edirdik, onları qınıyırdıq. Qətnamələr qəbul edirdi, xəbərdarlıq edirdi. İndi bizim xalqımızın xeyli hissəsinin biraz da məsxəriyə qoyduğu kimi narahatçılığımızı ifadə edirdik. Amma indi artıq bizim əlimizdə bir silah var həmin məmurlara qarşı, sanksiya silahı. Biz onlara qarşı ünvanlı sanksiya tətbiq edəcəyik. Biz onlarla güc mövqeyindən danışacaq. Mənim sözüm deyil bu. Avropa Birliyinin Xarici İşlər Komissarının sözüdür. Biz həmin vəzifəli şəxslərə və insan haqlarını pozan həmin dövlət rəsmiləri ilə münasibətdə güc mövqeyindən danışacağıq. Onların Avropanın hər yerində hesabları dondurulacaq, viza ala bilməyəcəklər. Siz bunu təsəvvür edirsiniz Azərbaycan üçün bu nə deməkdir? Azərbaycanda siz elə bir iri bir çəkili, yüksək vəzifəli məmur bilirsinizmi ki, onun Avropada övladının, yaxınlarının biznesi olmasın? Demək olar ki, beləsi qalmayın. Hamısının Avropada öz adlarına olmasa da ailələrinin bir nümayəndəsinin orada hətta vətəndaşlığı da var, orada biznesləri də var. Jurnalist araşdırmaları ilə göstərirlər bunu. Artıq nəinki söhbət oliqarxlardan, nazirlərdən getmir. Artıq elə polis rəisi səviyyəsində, Daxili İşlər Nazirliyinin generalları səviyyəsində, icra başçıları, millət vəkilləri səviyyəsində, hamısının orada biznesi var. Xəstələnən kimi ora gedirlər. Övladlarının hamısını oxudurlar. İndi bir mənim övladımın oxunmağını əllərində bayraq eləyiblər. Amma bunların idarə müdürü, şöbə müdürünün də övladları hamısı oxuyurlar oralarda və hər şeyləri var orada. İndi Avropa Birliyi deyir ki, yetər artıq. Siz öz xalqınıza qarşı belə qəddarlıq eləyirsinizsə, biz də sizə qarşı ünvanlı sanksiyalar tətbiq edəcəyik. Və mən burada bir məqamı da vurulamaq istəyirəm. Əlbəttə, bunun təsirini şişirtmək də istəmirəm. Amma olduğu ki də müddə demək lazımdır ki, heç şübhəsiz ki, bizim son keçirdiyimiz aksiyanın da bu işlər olu var. 19 oktyabrda bizim keçirdiyimiz aksiya. Orada yüzlərlə insanın qəddarlıqla tutulması, polis zorakılığına məruz qalması, işgəncəyə məruz qalmamız, bunu bütün Avropa qurumları mühakimə elədilər. Burada xüsusi araşdırma missiyası oldu. Və siz rəsmi sənədlərdə də gördünüz bunu. Rəsmi sənədlərdə də bu barədə açıq mövqe qoyulmuşdu ortalığa. Bəli, bu qədər polis zorakılığı, bu qədər işgəncə, bu qədər siyasi məhbus. Bunlar cavabsız qala bilməz.
Avropa Birliyinin parlamentinin hələ 2018-ci ildə qətnaməsi var. Azərbaycan hakimiyyətindən tələb olunur ki, bütün siyasi məhbuslar azad edilməsə, heç bir strateji saziş Azərbaycan hakimiyyəti ilə imzalanmasın. 19 oktyabrdan sonra isə, bax, həmin bu xarici işlər üzrə Avropa komissarının mənsub olduğu Sosial Demokrat fraksiyası, Avropa Birliyində ikinci ən böyük fraksiyadır, açıq mövqə qoydu ortalığa ki, bir halda ki Azərbaycanda bu qədər müxalifətin mitinginə qarşı polis zorakılığı olub, bir halda ki Azərbaycanda müxalifət partiyasının sədri Əli Kərimliyə, Tofiq Yaqubliyə, başqalarına açıq işgəncə verilib, belə bir hökumətlə heç bir strateji saziş imzalanmamalıdır. Belə bir, yadınızda var bu barədə biz danışmışıq, belə bir mövqə var idi. Və mən bir daha yadınıza salıram ki, bəli, indi bu gün həmin o sanksiyalarla bağlı mövqeyi ifadə edən Avropa Birliyi adından xarici işlər üzrə komissar həmin fraksiyaya məxsus, mənsub adamdır. Ona görə də 19 oktyabrda baş verənlərin də az da olsa təsir olub ki, şübhəsiz ki, bu qərarın irəliləməsinə. Avropa Birliyi görür ki, bu gün də dünyada konstitusiya ilə, hüquqla hesablaşmayan, mədəni dünyaya yaraşmayan anti-insani hərəkət edənlər var. Onlara qarşı mütləq sanksiya olmalıdır. Azərbaycan xalqının əslində çoxdan israrla Avropadan tələb elədiyi bu idi. Bizim Azərbaycanın hüquq müdafiəçiləri bu məsələ ilə bağlı BMT İşgəncələr Əleyhinə Komitəsinə müraciət ediblər. Açıq məktub yazıblar. Avropa Şurasının İşgəncələr Əleyhinə Komitəsinə məktub yazıblar. Və bunların hamısı artıq dünyada bilinir. Dünyada yayılıb. Təbii ki, tək biz deyilik. Mən demirəm ki, bu qərar ilə bizim üçün qəbul olunub. Xeyr, dünyanın neçə ölkəsində Azərbaycandakı kimi əzazil, qəddar hakimiyyətlər var. Və çox yaxşı haldır ki, bizim qonşuluğumuzda olan, bizim can attığımız Avropa Birliyi artıq bəyan edir ki, hansısa iqtisadi və s. maraqlara görə insan haqlarının kütləvi şəkildə pozulmasına göz yummayacaq. İndi biz tələbkar olmalıyıq. Biz Avropa qurumları ilə tələbkar diyaloq aparmalıyıq ki, doğrudan da bunu eləsinlər, sözdə qalmasın bu. Biz indiyə qədər çox yaxşı sözlər eşitmişik ki, onlar kağız üzərində qalıb. Bu dəfə artıq kağız üzərində qalmamalıdır və Azərbaycanlı vəzifəli şəxslər də bilməlidirlər. Hətta bu qərarın tətbiqi uzaq başı biraz ləngiyədə bilər, amma bu qərar olacaq. Azərbaycan xalqına divan tutan kimsə ədalət mühakiməsindən yayına bilməyəcək. Həm də hər kəsin yadına salıram. İnsanlıq əleyhinə olan suçlar işgəncə onlardan biridir. Onları cinayət məsuliyyətinə cəlb etmə müddəti yoxdur. Zamanın nə qədər keçməsindən asılı olmayaraq, o adamlar bir gün Azərbaycan xalqı tərəfindən mühakimə olunacaqlar. Avropa Birliyi tərəfindən mühakimə olunacaqlar. Dünya kiçilir, daralır. Artıq diktatorlar üçün, avtoritar rejimlər üçün dünyada yer qalmır. Ona görə də bunu hər kəs nəzərə almalıdır və biz bilməliyik ki, bu proses əlbəttə ki, Azərbaycan xalqının mübarizəsinə müsbət impuls verən bir prosesdir və Azərbaycan hakimiyyətinin göstərişi ilə insan haqlarını pozanlar bundan sonra həmin o göstərişi yerinə yetirməmişdən əvvəl iki dəfə düşünsünlər. Təşəkkür edirəm sizə, Əli bəy. Mən sizə elan etmək istəyirəm ki, az sonra biz telefon zənglərini qəbul edəcəyik. Ona görə də yavaş-yavaş zəng etməyə başlaya bilərlər. Amma bundan əvvəl sizə bir sualım vardır. Bugün BMT-nin insan inkişafı haqqında növbəti hesabatı açıqlandı, növbəti indeksi açıqlandı və Azərbaycanda durmadan islahat və inkişaf barədə iqtidar danışdığı bir halda məlum oldu ki, hətta nəinki Azərbaycan insan inkişafı baxımından dünyada birinci qrupa aid deyil, hətta ikinci qrupda belə ən qonşularımız, birbaşa qonşularımız arasında da geridədir. Məsələn, Gürcüstan insan inkişafına görə 70-ci yerdədir, Ermənistan 81-ci yerdədir, Azərbaycan isə 87-ci yerdə qərarlaşır. Bu sizə nə deyir? Sevinç xanım, əvvəla bu çox önəmli materialdır, statistikadır. Sağ olun ki, buna diqqəti cəlb elədiniz. BMT-nin insan inkişafı ölçüsünə görə bu statistikası ilk növbədə təhsil və səhiyyənin əlçatanlığını nəzərdə tutur. Əsas göstərici burada məhz təhsilin
və səhiyyə xidmətlərinin əl çatanlığıdır. Yəni, birbaşa insana xidmət edən sahələr üzrədir bu. Ən müxtəlif meyarlar var, reyting cədvəlləri var. Məsələn, bundan əvvəl firavanlıq indeksinə görə müəyyənləşmişdi. Orada da biz dünyada 92-ci yerdə idik. Məsələn, demək, Gürcüstan 42-ci yerdə idi, Ermənistan 51-ci yerdə idi. Orada da önəmlidir. Amma firavanlıq da hamını, ümumi gəlirləri nəzərdə tuturdu. Burada isə bilavasitə hər bir şəxs üçün həddindən artıq önəmli olan bir ölçü vahidindən söhbət gedir. Məhz təhsilə və səhiyyəyə əl çatandır. O sahələrə ayrılan vəsait, o sahələrin insana verdiyi təminat və bu baxımdan 87-ci yerdəyik biz. Mən siz qonşularımızı bizə xatırlatdınız, sağ olun. Mən birini də əlavə eləmək istəyirəm. Rusiya bütün problemlərlə bərabər bu siyahıda 49-cu yerdədir. Və o cümlədən bizim ənənəvi olaraq inkişafda özümüzdən aşağıda təsəvvür elədiyimiz İran 65-ci yerdədir. Təsəvvür edin. Biz 87-ci yerdə. Yəni, həmin təhsilə, səhiyyə, ayrılan vəsaitlərə görə, o sahələrdəki göstəricilərə görə, insan inkişafı meyarlarına görə ümumiləşdirəndə Rusiya 49-cu yerdə, həmin Ermənistan belə 81-ci yerdə, o da aşağıdır, amma biz 87-ci yerdə və qonşuluqda Gürcüstan 70, İran 65-ci yerdə. Biz ən bərbad gündəyik. Nədən söhbət gedirsə, hansı meyardan söhbət gedirsə, media azadlığı olursa, media azadlığı olsun. Siyasi azadlığı olursa, siyasi azadlığı indeksi olsun. Firavanlıqsa, firavanlıq indeksi olsun. İnsan inkişafına görə indi məlum oldu. Ekoloji hansısa ölçülərə görə yenə də biz bərbad gündə. Bütün parametrlərə görə ölkəni bərbad günə qoyublar. Və baxın, bu qədər zəngin bir ölkədən söhbət gedir. Bax, biz 28 ildir müstəqilik, 28 il bundan qabağa qədər bizə ilə gəlirdi ki, biz daha varlı yaşamalıyıq ümumi Sovet İttifaqından, biz daha zəngin respublikayıq və belə idi də doğrudan da. O zamanın qiymətləri ilə Azərbaycan ittifaqdan daha çox şey verirdi, nəinki alırdı. Hesab olunurdu ki, müstəqillik ən çox iki ölkəyə sərf eləyəcək SSR-dən sonra. Biri Rusiya olacaq, biri Azərbaycan. Əlbəttə, Rusiyaya iqtisadi baxımdan. Təbii ki, geopolitik mənada yox. O, böyük bir imperiya idi əslində. Amma o zamanki Rusiya Federasiyasının iqtisadi göstəriciləri və Azərbaycanın iqtisadi göstəriciləri ən üstün idi. Və təqribən bərabərə yaxın. İndi görün, Rusiya harada? Heç Rusiyada yaxşı idarə olunmur. Orada da korrupsiya var, orada da avtoritarizm var, amma 49-cu yerə baxın və 87-ci yerə baxın. Azərbaycanı bax bu 26 illik Əliyevlər idarə etməsi belə bir uçuruma salıb. Və həm də həmin bu insan inkişafı göstəriciləri cəmiyyətdəki təbəqələşməni göstərir. Azərbaycan cəmiyyəti çox ciddi təbəqələşir. Bunun da göstəricisidir. Ona görə də hesab edirəm ki, biz düşünməliyik. Niyə görə bu qədər zəngin məmləkətdə yaşadığımız halda bu qədər hüquqsuz, təminatsız və gələcəksiz bir vəziyyətə salınmışıq biz. Təşəkkür edirəm izləyici zənglərini. Mən təəssüf ki, artıq birini itirdim. Dostlar, mən bacardığım qədər zənglərə qəbul etməyə çalışacağım, əlbəttə. Həm zənglər çox olur, həm də deyəsən bizə mani olmaq istəyən. Hər halda mən YouTube kanalında görürüm ki, xeyli sayda bizim trollarımız vardır. Salamlayırıq onları, mən görürüm ki, təzələri, xeyli sayda təzələr də peyda olub. Əçən ki, Əli Həsənov artıq vəzifəsində yoxdur. Bəlkə mən sizə bu sual da verim, Əli bəy. Yəni, bu vəziyyəti siz necə şərh eləyərdiniz? Bu ideoloji savaşda siz bir dəyişiklik görürsünüzmü? Təmizlənmə, yaxud nə bilim, imtina etmə, düz yola qayıtmaq. Yəni, burada bir dəyişiklik varmı? Deyəsən, Qənimət bəyin də elə buna bağlı bir sualı vardı ki, siz bu Əli Həsənovdan sonraki dönəmi necə qiymətləndirirsiniz? Əlaxüsusda onun sizə qarşı olan bu hücumlar baxımından, çünki bildiyimiz ki, bu hücumları edən məmurlardan biri də və birincisi də elə Əli Həsənov idi. Buyurun. Çox sağ olun, Sevinç xanım. Amma Əli Həsənovun rolunu heç o vaxt da şişirtməyin tərəfdarı deyildim. İndi də o tapşırıq yerinə yetirildi. Tapşırıq yerinə yetirildi və gördüyünüz kimi bizim dediyimiz kimi oldu.
Və bu həm də hökumətin bir yalanını ortaya qoyur ki, Cuyə çox böyük islahatlar edirlər. Əli Həsənovun, Ramiz Mehdiyevin və bu qəbildən adamların çıxarılmalı Cuyə hansısa böyük bir islahatdır. Amma nə oldu ki, Əli Həsənovun vaxtında da trollar eyni şeyi edirdilər, indi də edirlər. Həmin hökumət saytları o vaxtda şər böhtan yazırdılar, indi də şər böhtan yazırlar. Televiziyalar o zaman da monopoliyadaydı, özgə fikirlə imkan vermirdi, indi də imkan verilmir. Hökumətin ideoloji xəttində, PR işində hansı dəyişiklik? Heç bir dəyişiklik olmuyor. Bu onu göstərir ki, bütövlükdə bu azadlıqların məhdudlaşdırılması ayrı-ayrı məmurların işi deyil. Bu azadlıqların məhdudlaşdırılması birbaşa İlham Əliyevin öz siyasətidir. Birinci bunu vurmamaq istəyirəm. İkincisi, bir halda ki, bu barədə danışdıq Sevinç xanım, Əli Həsənovla bağlı. İndi siz hamı görür də ki, onunla çox sərt rəftar edirlər. Deyəsən, onun hakimiyyətdən istifadə edərək topladıqlarını da əlindən alırlar. Mətbuatda məlumatlar verilir ki, televiziyanı da, nə bilim, başqa obyektləri də əlindən alırlar. Siz bununla əlaqədar mən nə demək istəyirəm? Çıxışlarımda bir neçə dəfə demişəm ki, bu gün bu hakimiyyətdən istifadə edib hansısa varidat toplayan insanların da illüziyası olmasın ki, bu rejim mənə xidmət edir, mənim üçün yaxşıdır. Sizə elə gəlir, əgər hansınız sadə lövcəsinə elə düşünürsünüzsə, elə sizin özünüzün də bir-bir evinizi bu rejim yıxacaq. Çünki bir ölkədə hər hansı bir mülkiyyətə təminat yoxdursa, siz onu uğurluqla da əldə eləsəz, halal alın tərilə də əldə eləsəz, bu ölkədə əgər mülkiyyətə heç bir təminat yoxdursa və bir günün içində vəzifədən çıxarılan məmur hər şeyini itirirsə, deməli ki, ən çox sizə lazımdır ki, bu ölkədə dəyişiklik olsun, müstəqil məhkəmələr yaradılsın, ədalət olsun. Hər dəfə deməli, bunlar devrilənlən, yıxılanlan, vəzifədən çıxandan sonra başlarına gəlir ağıllar ki, aha, sən demə bu ölkəyə məhkəmə lazımmış, hüququn aliliyi lazımmış, sən demə bu ölkəyə ədalət lazımmış. Nə qədər vəzifədədirlər, heç yadlarına da düşmür ədalət, məhkəmə, yadlarına düşmür. Elə bilirlər, hər zaman belə olacaq. Artıq neçənci məmurdur Əli Həsənov? Mən demirəm ki, tək Əli Həsənovun başına gəlib. İndi sual Əli Həsənovdan oldu, bu troll mövzusunda oldu, ona görə deyirəm mən bunu. Amma onlarla Əli Həsənovun taleyini yaşamış məmurlar var, oliqarxlar var. Amma görün bu qalanlar ibrət götürürlərmi bu baş verənlərdən? Hamısının bir-bir sırası gəlib çatır. Hamısının oğurladıqlarına bir gün əl qoyulur. Topladıqlarının hamısını itirirlər. Amma yox, islah olunmaq, xalqı düşünmək, ölkənin gələcəyinə hansısa bir formada dəstək olmaq çox təəssüf ki, hələ də ağıllarına keçmir. Ona görə də hesab edirəm ki, Əli Həsənovun başına gələnlər bu gün komandada özünü hesab eləyən və İlham Əliyevin bu antidemokratik siyasətinin həyata keçirilməsində can başla çalışan hər bir insan tərəfindən yenidən qiymətləndirilməlidir. Təşəkkür edirəm Əli bəy. Mən sizə bildirmək istəyirəm ki, zəngləri qəbul etməkdə çətinlik çəkirəm. Ona izləyicilərdən xahiş edirəm ki, qısa mənə audio mikrofonla səs yazsınlar. Mən o sualları səsləndirməyə çalışacağam. İzləyicimiz var. Buyurun, eşidirik sizə. Sevinç xanım, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Salamlayıram. İlk səfərdir zəng vurmuşam etdirə. Çox sevinirəm. Yəni, Əli bəy, Allah sizi qorusun, Allah sağlığı versin. Əli bəy, 106 nəfərin adından sizə zəng vurmuşam. Biz sizdən miting tələb edirik. Biz miting istəyirik. Biz hər həftə miting istəyirik. Yəni ki, biz artıq ayaqdayıq, xalq ayaqdadır və tələbimizi xahiş edirik, yerinə yetirin. Siz 100 neçə nəfərin adından dediniz? Kimdir o adamlar? 106 nəfərin adından. Kimdir bu adamlar? 106 nəfərin adından. Biz Əli Kərimin dəstəkləyənlərik. Haydi. Sağ olun. Sağ olun. Çox olsun. Mən eləmirəm ki, onların sənə daha çoxdur. Əli Kərimin Xalq TV adından da Əli Kərimliyə çoxlu salam göndərdilər. Təşəkkür edirik. Çox sağ olun, Sevinç xanım. Minnətdarıq sizə. Çox sağ olun. Sağ olun. Əlbəttə, zəng həddindən artıq çoxdur. Mən artıq ona görə
çətinlik çəkirəm zəngləri qəbul etməkdən. Nömrələr sadəcə olaraq qaçır. Bu yalnız sizinlə olur və dediyim kimi günahkar sizsiz. Bir də bu zəngləri qəbul etməyimizi istəməyənlər. Təəssüf ki, mən hazırda qəbul edə bilmirəm. Əlbə, mən bir sual ona görə özüm verərdim. Mən izləyəcəyimizə xahiş etmək istəyirəm ki, qısa suallar yazsınlar. Bəlkə biz bu cür mən sizin suallarınızı səsləndirəcəm. Xahiş edirəm, həmin bu nömrəyə, gördüyünüz nömrəyə sadəcə suallarınızı yazın qısa. Əlbə, mən sizə bugünlər Rusiyada yer almaqda olan bir qalmaqalla bağlı sual vermək istəyirəm. Siz bugünlər Rusiyada başnazirin xanım Medvedevanın şəxsi təyyarəsi çox milyonlu dollarlıq bir təyyarədən istifadə etməsi müzakirə olunmaqdadır. Amma bizim öz Medvedevamız vardır. O Azərbaycanda da xanım Əliyeva üçün 590 milyon manatlıq, 350 milyon dollarlıq Boeing təyyarəsi, lüks VIP Boeing təyyarəsi alınıb Azal tərəfindən. Buna münasibətiniz və bununla bağlı siz hansı ölçülər, tədbirlərin görülməsini zəruri hesab edirsiniz? Hesabatlıq və qənaətçiləm deyən bir hökumətin bu cür əslində məsrəfə yol verməsi, bu cür dünyada prezidentlər ümumiyyətlə çardırlardan hərəkət edirlər, nə bilim, komersiya uçuşları ilə, hətta VIP yox, adi biznes klasla uçan prezidentlər, dövlət başçıları vardır. Heç dövlət başçısı da yox, vizə prezident üçün 590 milyon manat dəyərində olan bir təyyarənin alınmasına sizin münasibətiniz? Əlbəttə, israfçılıqdır, Sevinç xanım. Mən hörmətli tamaşaçıların diqqətini çatdırmaq istəyirəm, məsələn, Almaniyanın örnəyi. Almaniyanın nə qədər bir inkişaf eləmiş ölkə olduğunu sizə ətraflı danışmağa ehtiyac yoxdur yəqin ki. Hər kəs bunu bilir ki, hal-hazırda Almaniya Avropanın mərkəzi ən qüdrətli dövlətinə çevrilib, məhz iqtisadi gücünə görə. Çox zəngin bir ölkədir və bu ölkənin baş naziri, kansler Merkel üçün təyyarə alınması keçən il Alman Bundestagında məclisində müzakirə olundu və xüsusi vəsait ayrıldı ki, onun təyyarəsi yenilənsin. İstəyirsiniz, mən gözləyim sualı, sonra davam edərəm. Əgər alındı. Xeyr, üzr istəyirəm, Əli bəy, mən sadəcə mikrofonu bağlamışdım. Buyurun, davam edin, buyurun. Bu üçün maraqlı olacaq. Deməli, xanım Merkelə bu təyyarəni, yeni təyyarəni almamışdan əvvəl, indi mənim dəqiq yadımdan çıxıb, çox uzun müddətli artıq köhnəlmiş bir təyyarə idi. Bir ildə iki dəfə həmin baş nazirin təyyarəsi qəza eniş elədi. Bir ildə iki dəfə qəza eniş elədi, köhnəlmişdi. Amma Merkel müraciət eləmirdi ki, ona təyyarə alınsın. İki dəfə qəza eniş eləyəndən sonra artıq Bundestag özü müraciət elədi ki, Almaniya yaraşmır bu. Özünə ki, Almaniyanın baş nazirinin hərəkəti dünya mediasının qarşısında hər zaman Almaniya baş nazirinin təyyarəsi qəza eniş elədi, çünki təyyarədə nasazlıq var, filan yerə düşdü. Təzədən bir müddət keçir, Almaniya baş nazirinin təyyarəsi qəza eniş elədi, çünki təyyarədə nasazlıq var. Almanlar bunu öz heysiyyatlarına toxunmuş saydılar və yığışdılar Bundestagda pul ayırdılar ki, baş nazir üçün təzə təyyarə almaq lazımdır. Görün, həmin o trilyonlarla pula sərəncam verən o nəhəng və zəngin ölkənin baş nazirinin yaşadığı təvəzzükar həyata baxın. Azərbaycanda biz burada illərlə mübarizə aparırıq ki, bu uşaqlara uşaq pulu verin, bu adamlar, bu uşaqlar az böyüməsin, sabah 18 yaşlı olan kimi gəlib qorundan tutacaqsan ki, əsker aparıram. Bu uşaqlar indi xəstə, boyu qısa, qidalanmamış, lazımı tibbi xidmət görməmiş, bir təhər yaşayırlar, yarı az yaşayırlar. Bu uşaqlara uşaq pulu verin, deyirlər pulumuz yoxdur. Amma 590 milyon manat əlavə bir təyyarə üçün. Bilirsiniz neçə təyyarələr var, mən sayını da itirmişəm artıq. Amma xatırlayıram ki, bir neçə il bundan qabaq, yenə də o zaman o Birləşmiş Ərəb Əmirliklərinin hansınınsa təyyarəsini çox bahalı almışlar. Mənim Facebook səhifəmdə onun şəkli durur. Xüsusi salon, xüsusi dizayn edilmiş VIP salon. Onu alıblar bir neçə il bundan qabaq. Ondan əlavə neçə təyyarələri var? Nə qədər yaxtalar var? Nə qədər olar axı bu? Bilirsiniz, əlbəttə ki, bunlar heç bir izahatı olmayan
israfçılıqdır. Azərbaycan xalqı ilə hesablaşmamaq. Bu, həm də bir insanlara münasibətdir. Ətrafında bu qədər aclıq və səfalət içində yaşayan insanlar varkən, real aclıq çəkən insanlar varkən, axı biz bilirik ki, Dünya Bankı hesabladı, fakt qoydu ortalığa. Yalandan bunların statistikanı saxtalaşdırması ilə deyim ki, Azərbaycanın regionlarında 33%, yəni hər 3 adamdan biri yoxsulluq həddindən aşağı yaşayır. Bu rəqəm indi Bakıda da 20%-in üzərindədir. Amma regionlarda 33% yoxsulluq həddindən aşağı yaşayır. Və Azərbaycan hakimiyyəti həmin o yoxsulların ünvanlı sosial yardımını kəsir ki, pul yoxdur. Uşaq pulu vermir ki, pul yoxdur. Pensiyanı kəsir ki, pul yoxdur. Sonra da götürüb 590 milyon manata xüsusi sifarişli Boeing təyyarəsi alırlar. Əlbəttə Azərbaycan xalqı qiymət verməlidir buna. Əli bəy, təşəkkür edirəm sizə. Mən təəssüflə qeyd etməliyəm ki, zəngləri sadəcə olaraq qəbul etmək iqtidarında deyiləm. Çünki mobilim çöküb, yəni WhatsApp tamamilə çöküb və mən ümid etmək istəyirəm ki, bu sadəcə olaraq zənglərin çoxluğuna görədir. Amma hər halda mən nə qədər çox zəng gəldiyini özüm də biraz əvvəl görürdüm, amma bu texniki qüsura görə mən həm sizdən, həm də bizə zəng edən çox saylı izləyicilərimizdən üzr istəmək məcburiyyətindəyəm. Mən minnətdaram sizə bugünkü müsahibədə iştirak etdiyiniz üçün. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Hörmətli tamaşaçılara təşəkkür edirəm. Sağ olun. Sağ olun. Bizimlə Bakıdan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Bəy